İnvestaş şirkəti sizi salamlayır. Dünən ABŞ-da iqtisadi inkişaf səviyyəsinə dair statistik göstəricilər proqnozların üzərində açıqlansa da dollar indeksində təsir hiss olunmadı. Çünki investorların diqqəti bugün Federal Ehtiyatlar Sisteminin Jackson Hole simpoziumdakı çıxışına yönəlib. Səbəb olaraq isə investorların bu çıxışdan monetar siyasətlə bağlı daha çox siqnalların gözləməsi kimi qeyd edilə bilər. Dəlillərə əsasən dollar indeksi 108 bənd hədləri üzərində möhkəmlənərsə, avro dollar və funt dollar mənzənələrində eniş tendensiyası davam edə bilər. Dollar indeksindəki korreksiya fonunda qızıl bir qədər bahalaşıb. Təhlillərə əsasən qiymətli metalın 1 uns üzrə qiyməti 1751 dollar həddini aşağı doğru qırsa, eniş tendensiyası 1730 dollara kimi davam edə bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.